Bugün Laçın rayonunun Zabux kəndinə növbəti köç yola salınır. Bu dəfə 25 ailə köçürülüb, əməkdaşımız Şəfəqin sürətində. Torpaqlarımızın üzərinə əzəli sakinlərin ayaq basması bu məkanların ruhuna bir rahatlıq, azad nəfəs bəxş edəcək. Bugün daha 92 nəfər Laçınlının yol həsrəti bitir. İllərdə həsrət çəkirdilər, amma elə indi bu köç kərvanı ilə doğma Laçına, ata-baba ocaqlarına qovuşacaqlar. Bizi qaytardınız doğma yurdumuza, elimizə, obamıza, ata ocaqlarımıza. Mən bu dövlətimizə təşəkkür edirəm. Vallahi mən yatanda da ürəyinə Laçına sarı yatıram. Gecə gündüz yadımdan çıxmır. Şəhidlər Allah rəhmət eləsin. Onların vasitəsilə torpağımız yerimiz alıbdır. Torpaqlarımız alınıbdır. İndi də gedirik yerimizə. Sevinc ilə gedirik. Bugün ən gözəl sevindiyiniz gündür. Bu sevinci bizə yaşadanlara minnətdaram. Qəhrəmanlarımıza minnətdaram. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Neçə müddət idi bunun həsrətini çəkirdik ki, biz gedək Zabuxda, o Zabuğu görək, Zabuxda yaşayaq. Çox xoş hisslərdir, həm kədərlidir, həm qəmlidir. İnsan sevinir ki, öz torpağına qayıdır. Qeyd edək ki, Laçın şəhərinə indiyədək 146 ailə, yəni 567 nəfər köçürülüb. Şəfəq Abbas, Üzeyir Ağayev, Space Xəbər.